Erməni mediası xəbər verir ki, yanvarın 28-də jurnalistlərə müsahibəsində YEKRAHAP Könüllülər Birliyinin rəhbəri Sasu Mikayan bildirib ki, mənə elə gəlmir ki, Laçın dəhlizi ruslarsız bağlanır. Ruslar istəsələr aça bilməzlər. Bu uzaq görən siyasətdir. Bunun üçün biz həmrəy olmalıyıq və gələcəkdə nə olacağını başa düşməliyik. Laçın dəhlizinin müharibəsiz açılması mümkün olub olmayacağını soruşursunuz. Əgər diplomatiya sahəsində ciddi addımlar ata bilsək, aça bilərik. Bugün hər şey diplomatiyadadır, deyə o qeyd edib. Avropa İttifaqının müşahidə missiyasının Ermənistanda 2 il müddətinə yerləşdirilməsi məsələsində münasibət bildirən Mikayelyan bildirib ki, əgər Rusiya hələ də deyirsə ki, hər şey həmsədirlər çərçivəsində tənzimləməlidir, bəs niyə yalnız Rusiya sülhməramlılarını gətirdirlər? Digər sülhməramlıların isə daxil olmasını vacib sayırım. Çünki bu sülhməramlılar bizim ziyanımıza bir tərəfli hərəkət edirlər, deyə Mikayelyan bildirib.